Yol nişanlarını düzgün hərəkətlə öyrənək. Bu rubrikamızda sizə yol nişanlarının 3-cü qrupunu təşkil edən qadağan nişanları barədə bəzi ümumi məlumatlar verəcəyik. Yol nişanlarını öyrədən rubrikanı Azparking təqdim edir. Qadağan nişanları öz mənalarına görə iki yarım qrupa bölə bilərik. 1. Hərəkət iştirakçıları üçün müəyyən məhdudiyyətlər nəzərdə tutan nişanlar. 2. Məhdudiyyətləri ləğv edən nişanlar. İkinci yarım qrupa yalnız 4 nişan 3.21, 3.23, 3.25, 3.31 aiddir. Qalan bütün nişanlar birinci yarım qrupu təşkil edir. Qadağan nişanları üçün vahid ümumi əlamət onların hamısının dairəvi formada olmasıdır. Bu nişanların böyük əksəriyyəti ağ fona, yalnız 3.1 nişanı qırmızı fona. 3.27, 3.28, 3.29, 3.30 və 3.32 nişanları isə göy fona malikdir. 3.1 və ikinci yarım qrupa aid etdiyimiz nişanlar, yəni 3.21, 3.23, 3.25 və 3.31 istisna olmaqla qalan bütün qadağan nişanlarının çevrə formasında qırmızı haşiyəsi var. Qadağan nişanlarının əksəriyyətinin üzərində onların mənasını irəli sürdüyü tələbə uyğun rəmzlər, rəqəmlər və yazılar var ki, bu da onların daha aydın qavranılmasına xidmət edir. Qadağan nişanları müvafiq məhdudiyyətin tətbiq olunduğu yol sahələrinin bilavasitə qabağında 3.21, 3.23, 3.25 və 3.31 nişanları isə həmin məhdudiyyətin ləğv edildiyi yerdə qoyulmalıdır. Bəzi hallarda qadağan nişanlarının 7.1.1 obyektə qədər məsafə lövhəci ilə birlikdə əvvəlcədən qoyulmasına yol verilir. Bunun məqsədi sürücünü həmin yol sahəsində qabaqda müvafiq məhdudiyyətin tətbiqi barədə xəbərdar etmək və onun buna uyğun tədbiri qabaqcadan görməsinə imkan yaratmaqdır. Belə halda 7.1.1 lövhəciyində göstərilən məsafənin sonunda müvafiq qadağan nişanı olmalı və onun nəzərdə tutulduğu məhdudiyyət oradan başlayır. Yol nişanlarını öyrədən rubrikanı Azparking təqdim etdi. Azparkingdən sürücülərə xatırlatma: yol hərəkəti haqqında qanunun 53-cü maddəsinə əsasən nəqliyyat vasitəsinin istifadəçisi parklanma müddətinə görə etmiş ödənişi tamamladıqdan sonra 10 dəqiqə ərzində parklanma yerini tərk etməlidir və bu müddət üçün əlavə ödəniş tələb olunmur. Azparking rahatlığın yollara tətbiqidir.